Prezident İlham Əliyev Türk Dili Dövlətlərinə Əməkdaşlıq Şurasının baş katibi Bağdad Amreyevi qəbul edib. Türk Dili Dövlətlərinə Əməkdaşlıq Şurasının növbəti samit ərəfəsində Bağdad Amreyevi yenidən görməyə şad olduğunu bildirən dövlət başçısı görüşün mühüm hadisəyə hazırlığın son ştrixlərini müzakirə etmək üçün yaxşı imkan olduğunu deyib. Biz çox fəal hazırlaşırıq. Əminəm ki, samit yüksək səviyyədə keçəcək. Bizim dövlətlərin əməkdaşlığı işində yeni mərhələlərə nail olacaq. Son illərdə əməkdaşlığımızın coğrafiyası genişlənir. Bizim üçün çox xoşdur ki, qardaş dövlətlər təşəbbüslərimizə qoşulur. İndiki samit yubiley samiti olacaq. Siz bilirsiniz ki, Azərbaycan qardaş dövlətlərin başçılarını ilk dəfə deyil ki, qəbul edir. Buna görə də əminəm ki, həm təşkilatı tərəfi, həm də məzmun cəhəti yüksək səviyyədə olacaq. Sammit artıq yaxınlaşır. Həqiqətən də indi görülən işlər və sammitə qədər nələr edə biləcəyimizi sizə bildirməyə böyük ehtiyacım var. Azərbaycan-Türk birliyi prosesində xüsusi yer tutur. Məhz Azərbaycan torpağı Naxçıvanda razılaşma imzalanıb. Məhz Bakıda Azərbaycan torpağında siz yubiley sammitini qəbul edirsiniz. Artıq 10 ildir ki, Türk dilli dövlətlərin əməkdaşlıq şurası fəaliyyət göstərir. Həmin 10 il bir növ təşəkkül dövrü olub. İndi bu dövrü sizin siyasi iradəniz, Türk birliyinin formalaşması üzrə verdiyiniz mühüm qərarlar sayəsində başa çatdırmışıq. İndi isə biz yeni mərhələyə, artıq böyük inteqrasiya mərhələsinə keçirik.